olsun, əziz dostlar, hörmətli sənət əhli. Hər birinizi qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlarının Həmrəlik Günü və eyni zamanda 2 gündən sonra 2018-ci ilin ölkəmizə qədəm qoyması münasibəti ilə sizləri təbrik edirik. Vətənimizdə bol ruzu bərəkət, sülh əminamanlıq arzu edirik. Və bugünkü məclisimizdə, məclisimizi açıq elan etmək üçün mən istərdim ki, sözü devlətimiz tərəfindən Əməkdar Mədəniyyət İşçisi adına layiq görülmüş Aşıq Zülfiyə xanımı dəvət edək və sizlərin alqışlarınız ilə. Zülfiyə xanım, devlətimiz tərəfindən Əməkdar Mədəniyyət İşçisi adına layiq görmüşsünüz. Ancaq mən dəfələrlə izləyirəm, qonaqlarımız da məndən razı olarlar. Biz saytlərdə izləyirik və efirlərdə də şəxsən səslənəndə özüm eşitmişəm. Xalqımız tərəfindən də sizə sazın kraliçası deyərək müraciət edirlər. Yəqin ki, elin gözü tərəzidir. Bunu biz demirik, bunu xalq söylüyür. Buyurun, söz sizindir. Hər vaxtınız xeyir olsun, əziz qonaqlar, möhtərəm məclis iştirakçıları. Bu gözəl gündə hər birinizi xoş gördük. Bugün mənim üçün əziz olan, doğma olan insanlar bugün bura təşrif buyurub. Xanım Sevərə təşəkkür edirəm ki, yəni bugünü təşkilatçısı bu xanımdır. Sağ olsun ki, burada mənim əziz dostlarımı görürəm və mənim bacılarımı, qardaşlarımı görürəm. Mənim üçün inanın ki, bugün sevincimin həddi hüdudu yoxdur. Bayaq xanımın dediyi kimi, 2 gündən sonra yeni il ölkəmizə qədəm qoyur. Mən Allah Taladan arzu edirəm. Bu arzum bütün Azərbaycan xalqı üçündür, bütün Türk dünyası üçündür. 2017-ci il qoy hamımızın kədərimizi, qəmimizi aparsın özü ilə. 2018-ci il bütün evlərə ruzi bərəkət gətirsin, qollara qüvvət, dizlərə taqət, ürəklərimizə məhəbbət gətirsin inşallah. Hamımızın bayramı mübarək olsun. Həmişə gözəl günlərdə görüşək inşallah. Təşəkkür edirik. Biz sizə təşəkkür edirik Zülfiyə xanım və sizin gözəl ifanızda bir gözəl musiqi gəlsin. Başlayın. Məndən uzaq gəzən gözəl, yaman könlümə düşmüsən. Ürəyimi üzən gözəl, yaman könlümə düşmüsən. Dağlar qar istəyən kimi, bağlar bar istəyən kimi, xəstə nar istəyən kimi, yaman könlümə düşmüsən. Səni görən mələk deyir, çəmən deyir, çiçək deyir, mən demirəm, ürək deyir, yaman könlümə düşmüsən, yaman könlümə düşmüsən. Bana ceyranla gəzirsən, dağı dolana dolana, nə şəkir səsinə müstə, dağı dolana dolana. Bana ceyranla gəzirsən, dağı dolana dolana, nə şəkir səsinə müstə, dağı dolana dolana. Baxcam da məni yana, ay insahsız bir gəl yola, gir baxcam da məni yana.
Baxçamızdan qarşamama, Ağı dolana dolana Baxçamızdan qarşamama, Ağı dolana dolana Ağı dolana Səni inan sevməz özgəsini İçim eşi vadəsini Saqı dolana dolana İçim eşi vadəsini Saqı dolana dolana Saqı dolana dolana Çaşqın adasına qurban olduğum, qurban olduğum O mənim sevgilim, o mənim sonam Onsuz özüm gülməz, açılmaz laynam bana O mənim sevgilim, o mənim sonam Onsuz üzüm gülməz, açılmaz aynam Bilməm harda qaldı o nazlı durnam Bilməm harda qaldı o nazlı durnam O xoş sənasına qurban olduğum, qurban olduğum, qurban olduğum Gözəl xanım gəlsin, gözəl xanım Bu öz məclisimizdir, dəyəzdir, öz məclisimizdir Dilara gülsün Ya
Təşəkkür edirik Aşıq Zülfiyə xanıma, gözəl Kəlbəcərliyə. Və sonda Vüsala biz ayrı söz verəcəkdik. Vüsal Kəlbəcərli gördü ki, gözəl Kəlbəcərli buradadır. Dərhal özünü məclisə, səhniyə yetirdi. İndi isə, əziz qonaqlar, mən istərdim ki, bayramımızın bu məqamında sözü həm Dünya TV kanalında həmkar yoldaşımızdır, bir yerdə işləyirik. Dünya TV-də artıq yol əhvalatı verilişini, yəqin ki, hamınız izləyirsiniz və bildiniz ki, söhbət kimdən gedəcək? Mübariz Camaloğludan və sizin alqışlarınızla Mübariz Camaloğlu buyursun. Mübariz, artıq demək olar ki, Mübariz, sən hər yerdə sənin bir populyar mahnın var, eləsinə, beləsinə. Demək olar ki, bu mahnının sən möhrünü vurmusan, bəli, və sənə təşəkkür edirəm. Artıq mənə də çatır, yəni sən hər yerdə sevirəm deyiri də oxuyursan, mənim sözlərimi də oxuyursan. Yəqin ki, bu günləri sən mənim yazdığım sözləri də oxuyarsan, o mahnıya da biz yer verir, mütləq ayıracaq. Buyur ginən, təbrik elə ginən qonaqlarımızın bayramını. Xanım, çox sağ ol, Allah səni var eləsin. El şənliklərimizdən, bizim aramızdan əksik olmayasan. Mən də gələn qonaqları salamlayıram və demək istəyirəm ki, sakit qardaşımın, Zülfiyə bacımızın bu gözəl məkanı mübarək olsun. Valla o qədər dost tanış olur ki, adam fikirləşir ki, geçsin, harada çörək kəssin. Elə mənim üçün laf gözəl bir gün oldu. Axır ki, bir sənətçi dostumuzun ocağına yığışacaq bir yerimiz oldu. Həmişə ruzulu, bərəkətli olsun Zülfiyə. Sən o qədər gözəl insansan, o qədər gözəl qəlbin var ki, Allah bundan qat-qat üstün də qismət eləsin. Ən əsası da sizin ailənin yenilini təbrik edirəm. O balacanız var, ey Allah onu saxlasın. Renat, Renatın bir alqışlayaq da Renatı. Gələcəyin sənətkar saz aşığına. Allah mübarək eləsin, əziz qardaşlar, analar, bacılar, burada əyləşənlər. Neçə belə illər keçirək. Hamımız bir yerdə hər ili yığışaq, bax Zülfiyyə xanımın, sakit qardaşımın bu ocağında qeyd eləyək inşallah. Bir özümüz ürəkdən alqışlayaq, əl çalan əllər var olsun. Çox sağ olun. İndi mən də canlı-canlı o mahnını oxuyum. Kim ürək istəsə, dursun rəqs eləsin. Sevgilim deyirsən şiir yaz mənə Özümdən mi yazım, səndən mi yazım Sözlərimdə məhəbbətin sözü var Sevgidən mi yazım, sözdən mi yazım Onsuz da başlanır məhəbbət dəmi Sənlə tez-tez görüşərəm elə Pis yazı yazanın sınsın qələmi Sevgidən mi yazın, sözdən mi yazın Buyur Ayxan Sən mənə sevgidən yazma deyirsən Mübariz, ülvi məhəbbətdən necə yazmayım Gənclik illərimdən xatirə qalan, hicrandan, həsrətdən necə yazmayım? Məni gah ağladıb, gah da güldürən, məni gah yaşadıb, gah da öldürən, pərvanə tək şam odunda yandıran, bu sevgidən, ismətdən necə yaşayım? İnsanı yaşadan elə deyil məziz dostlar, eşqdir, həvəsdir, sevgisiz yaşamaq valla həbəsdir. Məhəbbətsiz dünya sanki qəfəsdir. Ay mübariz, ülvi məhəbbətdən necə yazmayım? Ülvi məhəbbətdən necə yazmayım? Bir mahnı yazmışam sənin adına. Ay xanım, nələri saldın mənim yadıma. Elə ağrı saldın mənim canıma. Bu mahnını sənə qoşdum, eləsinə beləsinə. Eləsinə, beləsinə Rəqsə buyurun Bu sevgiyi bizi yandıran Eləsinə, beləsinə Hər gecələr sən duran Eləsinə, beləsinə
arasına. Her gece alırsam duram, elasına belasına. Yarın çok sevirem sen, niye küstüm senden. Sen iyiydin tutan elimi, elasına belasına. Ay kız çok sevirem sen, niye küstüm senden. Sen iyiydin tutan elimi, elasına belasına. Elasına belasına, gözlerimin karasısan, yüreğimin parasısan, söylemenle kalasısan. Elasına belasına, yarım çok sevirem seni, niye küstüm sevmeni. Sen iyiydin tutan elimi, elasına belasına. Ay kız çok sevirem sen, niye küstüm senden. Ben iyiydim tutan elimi, elasına belasına. Gecede gündüzde tek seni yandım, sana yar kalandım, sana inandım. Eşkin ateşine alışıp yandım, indi güler yüzün. Sevirem değil, gecede gündüzde tek sen yandım. Eşkin ateşine alışıp yandım, sana yar kalandım, sana inandım. Çünkü güler yüzün sevirem değil, bana bakan gözüm sevirem değil. Eşk olsun hanım severe. Sözleri hanım severim, musikisi Ruslan severim oğlum. Sensiz ne şans olur, ne güler yüzün.
yine alışıp yandım. Sana yakalandım, sana inandım. Çünkü gülersin, sevirem deyin. Gecede gündüzde seçmeni aldım. Sana yakalandım, sana inandım. Eşkın ateşine alışıp yandım. İndi gülersin, sevirem deyin. Mene bakan gözüm, sevirem deyin. Çekin teline, koyu bakın gözlerine. Ay benim yoldaşım, elini ver elime. Sudan çekin teline, koyu bakın gözlerine. Ay benim yoldaşım, sen güzeller güzelsin. Gözlerimin bebeğisin, sen benim yüreğimsin. Ay benim ömür yoldaşım, sen güzeller güzelsin. Gözlerimin bebeğisin, sen benim yüreğimsin. Ay benim ömür yoldaşım, oh. Ay benim hayat yoldaşım. Hanım ele yazılsan, sevmeni sevim seni. Mehabbetin azılsan, yüreğimi çözülsen. Hanım sever azılsan, sevmeni sevim seni. Hanım sever azılsan, sevmeni sevim seni. Sevim seni, gel görüşek görüm seni. Anam gelin gözlüyüm, icaz ver alıp seni. Sevmeni sevim seni, gel görüşek görüm seni. Anam gelin gözlüyüm, icaz ver alıp seni. Anam gelin gözlüyüm. Alım seni. Çok sağ olun. Teşekkürler Mübariz Cəmaloğluna. Xahiş edirəm bir alqışlayaq Mübarizi. Və istərdim ki bu məqamda saza söz verək, saza yer verək. Çünki saz şifahi xalq ədəbiyyatının bir qoludur. Məncə sazı sevməyən insan olmaz. Belə mən də belə deyəcəm. Olsa da o şəxsdə vicdan olmaz. Sazı hamı sevməlidir. Söz bizim Qəbələdən bizə qonaq gəlmiş Vüsal Kəlbəcərlinindir. Vüsalı mən Köklə Saz müsabiqəsində də dəstək olmuşam. Vüsal, mən olanda Vüsal, sən birinci yerdəydin. Sonra mən getdim, gəldim ki, Vüsal çıxıb artıq müsabiqədən. Vüsal müsabiqədən çıxsa da, Vüsal, sən bizim ürəyimizdəsən. Sənin sənətinə, sənin ailənə böyük hürmətimiz var. Həzin həzin oxu aşıq, həzin həzin oxu aşıq, xoş avazın elə gəlsin, pıçıldasın çəmən, çiçək, bülbül uçub gülə gəlsin. Vurulmuşam dilqəminə, şərik ollam elqəminə, Xan Kərəmin sitəminə, Ərzurumdan lələ gəlsin. Mizrab dəysin tellərinə, əksən əhsən deyək dillərinə,
toy düğünlərinə. Ay Vüsal, o gün olsun, hanım toyuna gülə-gülə gəlsin. Çox sağ ol xanım, söz verdiyiniz üçün. Mən də bütün gələn qonaqlarımızı salamlayıram. Hər bir kəsin qarşıdan gələn bayramını təbrik edirəm. Zülfiyyə xanımı salamlayıram, Zülfiyyə xanım ailəsini salamlayıram. Mən də xüsusən anamı salamını çatdırmaq istəyirəm Zülfiyyə xanıma. Mən də elə öz yazdığım bir şeiri demək istəyirəm. Burada dəyərli sənətkarlar oturub, ustadlardan üzr istəyirəm. Öz yazdığım bir şeiri anama yazmışam. Ana müqəddəsdir, kim bilmir onu? Bilməyən insanın heç olmaz sonu. Ən gözəl canlı tək onu dünyaya göndərmiş bu yeri, göyü yaradan. Dünyada hər şeyin varsa da amma, bir anan yoxdursa bil ki yetimsən. Ananın südünü itirsən oğul, dünyanın ən bədbəxt insanı varsa sənsən. Oğul var ki, eşq ucundan anasını görməyir. Sığal çəkib ah telləri, o telləri hörməyir. Ona görə pis övlada Allah çörək verməyir. Neçə ki yaşayır bil onun qədrini. İtirmə ananın halal çörəyini. Analı dünyamız var olsun. Sağ ol. Təşəkkür edirik sənə. Anadan söylədin. Analarımızın qarşısında baş əydik və anadan bir şeir də mən söyləmək istərdim. Çəkib keşiyimi əskər sayağı. Çəkib keşiyimi əskər sayağı. Beşiyim başında duranım ana. Harda olsan məni düşünmüsənsə, hər zaman qeydimə qalanım ana. Hər şeydən əzizdir üstü qucağın. Mənə müqəddəsdir odun, ocağın. Mənim üçün əritdin qəlbinin yağın. Payız çiçəyi tək solanım ana. Qoynun ətirlidir, qoynun ətirlidir güldən, çiçəkdən. Məhəbbətin gedən deyil ürəkdən. Doymuram, doymuram əziz dostlar, min dəfə, milyon dəfə ana deməkdən. Dar gündə ayıma gələnim ana. Söylə, söyləməz borcunu necə qaytarım. Sənsən ən qiymətli dövlətim, varım. Ay, mənim ömrümdə solmaz baharım. Qoy dönüm başına, dolanım ana. Qoy dönüm başına, dolanım ana. Hoş gəlmisiniz. Bu nə idi bilmədim. Hamılığına bayramınız mübarək olsun. Milli həmrəylik günümüzü təbrik edirəm hamılıqla və yeni ilimizi təbrik edirəm. İnşallah xeyri uğurlu gəlsin. Mən Şaxta baba kimi gəlmişəm. Çox gözəl, çox gözəl. Gəlişinizlə şərəf verdiniz İlham bəy. Bu müasir Şaxta babadır da, kostümlə gəlir. Bayram şənliyimiz davam edir. Söz Vüsal Kəlbəcərlinin. Xəbərin varmı? Sıxa bilməyirəm dostlar arasına.
bilirəm xəbərin var mı? Son gedişin bir il oldu sevgilim, saraldı gül rəngi soldu sevgilim. Ata bizə belə oldu sevgilim, yollara düşmüşəm xəbərin var mı? Son gedişin bir il oldu sevgilim, saraldı gül rəngi soldu sevgilim. Bizə deyinə yoldu sevgilim.
Bir sal ürəkdən alqışlayan xaric edirəm. Neç olsun sənə. Mənim üçün çox sevindiricidir ki, Vüsal, mənim maşallah. Hanım sevər mənə demişdi ki, Vüsal səhv bütün mahallarını bilir, inanmırdı. Doğrudan da. Bu qəbələdən baba uzaq yolları yaxın hesab edib, mənlə oxumaq üçün gəlir. Və yenə sözü saza verəcək. Aşıq Şəhriyar buyursun. Hər vaxtınız xeyir olsun. Çox hörmətli ziyalılarımız, çox hörmətli məclis əhli, sənətçilərimiz. Və mən də öz, mən də yox, biz daha doğrusu sənətçi dostlarımız buradadır. Müqəddəs bir sənət dünyamızdan, söz dünyamızdan Zülfiyə xanımın bu gözəl gününə, bu gözəl məkanına yığışmışıq. Allah hər birinizi var eləsin. Və mənim xətrim dünyalar qədər çox istədiyim, qələminin vuruğunu olduğum xanım Sevər xanım, sizlər və Sultan xanım buradadır, onu salamlayıram. Dünyadan doymaq olmur ilahi. Aman Allah, dünya necə şirindir. Fəsil gözəl, həftə gözəl, ay gözəl, ay gözəl. Aman Allah, dünya necə şirindir. Deyərək susan qolumdan min əzab versən də dinən deyiləm. Bir leyli olmuşam eşqin odunda, mən bu məhəbbəti danan deyiləm. Bilirəm, bilirəm qəlbinə dəymişəm sənin, peşmanam çox olub günahım mənim. Tək səni görürəm könül həmdəmim, özgə birisini sevən deyiləm. Sən mənim gözümdə vüqarlı dağsan, sevgi gülşənimdə ətirli baxsan, xanımın qəlbində yanan ocaqsan, daha bu sevgidən dönən deyiləm, daha bu sevgidən dönən deyiləm. Baxmaq üçün bərəsi var, bəndi var, gəzmək üçün şəhər var, kəndi var. Çörəyi var, noğlu var, qəndi var, ay xanım. Aman Allah, dünya necə şirindir.
bəxtindən, talihindən yarıdı. Kimin bəxti axıracan sarıdı? Aşıq mübariz, dünya çiçək, insan oğlu arıdır. Aman Allah, dünya necə şirindir. Baxmaq üçün, gəzmək üçün, Azərbaycanımı dolanmaq üçün hər şəhəri, hər kəndi var. Çörəyi var, noğlu var, qəndi var. Aman Allah, dünya necə şirindir. Bir başıma örtək olsun, bir başıma örtək olsun. Zirvəndəki qarın dağlar, yarım səndən yol keçəcək. Üşütməsin boran dağlar, yada düşər buz bulağın, çiyələyin buz bulağın, əskik olmaz heç qonağın, xəstə könlə dərman dağlar. Xanım sevər deyər sizə, gəlməyəsiz yaman gözə. Nalələrin bənzər közə, gül çiçəkdən uman dağlar, gül çiçəkdən uman dağlar. Səsi gələn səssiz köçmək istəmir. Hər bir canlı ölü bitmək istəmir. Allah haqqı hamı gəlir, gələn getmək istəmir. Aman Allah, dünya necə şirindir. Aşıq Dilbiyə xanım. Aman Allah, dünya necə şirindir. Zəlimxan Yaqub. Kim gəlmək istəmirsə, mən gələcəm. Sən dünyanın harasında, sən dünyanın harasında, harada olsan gələrəm mən. Məhəbbətin sarayını eşqim ilə yaparam mən. Mənəm gözəl, mənəm göyçək, ürəyində açan çiçək, saçlarına dəysə külək, yeri göyə qataram mən. Xanım sevən havasında, telli sazın laylasında, gözlərinin dəryasında boğulmaram, bataram mən. Gözlərinin dəryasında boğulmaram, bataram mən. Məhəbbət əzabda ayrılıq olur. Gəl öpüm üzündən başına dön. Həyatda 100 kərə düşsə də gülüm, dumanlı çiskinli dağlara yolum, gözdə gələcəyəm qurbanım ol. Dostum. Sevginin yolları boran qar imiş, bilməzdim arada hicran var imiş. Vüsalın könlümdə ilk nübar imiş. Gəlməsin xəzanım saralıb solur, gözdə gələcəyəm qurbanım. Sevgimiz dağların selinə düşür, yaxşının yamanın dilinə düşür, amansız fələyin əlinə düşür. Qırılsa qanadım, qırılsa qolum, gözdə gələcəyəm, qurbanım ol. Gözdə gələcəyəm. Ay mübarizəm, əslim nəslim o torpaqdan yaranır. Ulub babam olub Kəlbəzər mənim. Ümidim, pənahım, arxam, dayağım, elim, qobam olub Kəlbəzər mənim. Atam, anam, bazım, qardaşım, balam, süsənim, sündürüm, bənövşəm, lalam. Ay İlham müəllim, sütunlu sarayım, möhtəşəm, qalam, valla, istivam olub Kəlbəzər mənim. Ağlay Şəriyar. Aymışım, buna biraz eho ver. Allah Allah. Belə dərəy, ay Allah sənə qurban ol. Allah sənə o dağlar,
bana gələk. Özür yazmışam şey. Deyirlər talihin yazısıdır bu. Talihim üzümə gülmək bələ. Gen dünya dostlarım çalan olubdu. Dar günündə bir kəs gəlmək bələ. Ağrı acım mənim yüküm olubdu. Kəlbəcərdən tərtərə köçüm olubdu. Dərslə ürəyim boşalıbdı, doluqdı, anamla dərdini bilməkdir. Mübarizəm, üzgünəm mən bu zamana. İncimişəm, dərs qanandan qanmayandan. Aşıqlıq sənətində tənha qalandan, əlim bir ustada çatmayıb hələ, eşq olsun. Bir xalqımı yerə böləm utansın. Ayrım ləhcəsinə gülən utansın. Vakıfı tarihten silen utansın, Kazak'ta söpmeyen odacak abime. Yaşa Şehriyar, yaşa! Vatenden gidergin, düşmeyen bilmez. Valla vatan ne demek, el ne demek? Utana utana gözü kölgeli gürbette yaşanan iyi ne demek? Nazını çəkməyən nazlı mələyin, zülmünü görməyən zalın tələyin, ay mübariz əmi nə bilər ki, dardaşında küləyin, sırala səhiyyəti nə deməkdir? Müzəfərəm, müzəfərəm qəmələndi başıma, ey dostlar, bu görkəmim uyğun gəlmir yaşıma, ay məni qınayan gəlsin başına, qəribli, qürbəhbəbi nə deməkdir? Eşk olsun, var olsun ya. Təşəkkür edirik hər birinizə, təşəkkür edirik. İnşallah 2018-ci ilin qədəmi düşərli olsun. Kəlbəcər, Qarabağ, Laçın, işğal altında qalmış bütün torpaqlarımız inşallah bizim olsun. Əziz dostlarım, mən incənə bir söz eşitdim. Xanım, canım üçün mənim də xəbərim yox idi, Qurana and olsun. Bugün bura gələndə mənim bacım biraz tərəddüd eləmişdi. Dedim, bacı, niyə tərəddüd eləyirsən? Sən demə, oğlunun bir gün ad günüymüş, oğlu da buradadır. Xahiş edirəm, dostlarım. Elnuru rəhdən alqışlayaq, bir gün onun ad günüymüş. Elnur, səni rəhdən təbrik edirik. Nə gözəl, atalardan alıb öyüsün. Gördün, xanım xalan, sən nə tərə ad günü təşkil edir. Görürsən, amma sənin şərəf nədir? Xanım, çox sağ ol, xanım, təşəkkür edirəm. Elnur, valla fikirləşdək belə alınmazdı ha. Doğrudan fikirləşdək belə alınmazdı Elnur. Sənə təbrik edirik. Gözəl dostlar. Gözəl Azərbaycanımızın gözəl insanları. Və bu gün çox gözəl bir gündür. Hər birimiz üçün sevinçli bir gündür. Və bu günü bizim üçün yaradan, bəxş eləyən bu anlar hamısı Milli Həmrəylik günü deyirik. Bu elə belə yaranmayıb. Bu şənliyi biz elə belə keçirmirik. Yəni, bunu bizim üçün şəraiti yaradan bizim dövlətimiz var. Və bu dövləti qurub yaradan bizim ulu öndərimiz var. Allah qəni-qəni rəhmət eləsin. Bugün bilirsiniz, dünyanın hər yerində bu şənliyi belə keçirə bilmirlər. Hər ölkədə bu şənliyi belə keçirə bilmirlər. Biz bu şəraiti bizə yaradanlara minnətdar olmaq borcumuz var.
Ən azından minnətdar olmalıyıq. Başqa heç nə. Bizdən dövlətimiz nə istəyir ki? Onu bilmək, onu görmək, qiymətləndirmək, dəyərləndirmək. Və şükürlər olsun ki, bizim də xalqımızın uzaq görən insanları var ki, onları çox gözəl görə bilirlər, onu dəyərləndirə bilirlər, onu qiymətləndirə bilirlər və bugün burada əyləşən dostlarımız onu qiymətləndirirlər. Payız köyrəldəndir bahar coşdura. Məni sərt eyləyən qış da gözəldir. Ürəyin daşdır mı demə ay insan, duymağı bacarsan, daş da gözəldir. Bir gözəl çıxanda çəmənə düzər. Fikir ver yanağa, nəzər sal üzə, gözəllik baxar mı əyriyə düzə, demək ki, əyridir, qaş da gözəldir. Zəlum xan olmasın nə ah, nə aman, qüssədən ağlamaq yamandı yaman, sevincin qəlbimi dolduran zaman, yanaqdan süzülən yaş da gözəldir. Həmişə sevmiş yaşlar süzülsün yanağınızdan. Həyat imtahandır bilin, ha dostlar. Bəlaya heç kəsin başı dəyməsin. Ağlasa sizləri, Vüsal ağlasın. Gözlərinizə kədər yaşı dəyməsin. Var olun, bir daha təbrik edirəm. Yeniniz mübarək olsun inşallah. Xeyir uğur gəlsin hər birinizə. Sağ ol qardaş, çox sağ ol. Allah köməyin olsun. Təşəkkür edirəm İlham. Və İlhamın dostları da sağ olsun ki, doğrudan da şən qardaşlardır. Allah var eləsin hər birini. Mənim əzizlərim, bugün burada əyləşən bütün qonaqlar hamısı bizim üçün əzizdir, hamısı bizim üçün doğmadır. Mən istəyərdim ki, bu yeni il ərəfəsində təbii ki, xeyir duası olan insanlar var. O xeyir duaları eşidək və Allah Taaladan arzu edirəm ki, bugün burada nə arzu olunacaqsa da qoy göydə mələklərin amin deyən vaxtına tuş gəlsin inşallah. O arzularımız, o niyyətlərimiz. Mənim neçə illərdir ki, bizim ailənin dostu, qardaşı olan, bizim ailənin yaxın üzvü, bizim böyük qardaşımız Şöhrət Afşar bugün bizim məclisimizdə iştirak edir. Xahiş edirəm Şöhrət müəllim, ürəkdən alqışlayaq. Mən istəyirəm onu musiqili meydanımıza dəvət edəyəm. Çox təşəkkür edirəm mənə söz verdiyinizə görə. Bugün gözəl bir gündür. Mən təbrikdən öncə Zülfiyə xanımın nə tərifə ehtiyacı var, nə digər sözləri. Ancaq mən bir iki kəlmə demək istəyirəm. Allahın nəzəri olan xoşbaxt adamlar tək-təkdir. Allah hamıya kömək olsun. Amma sənəti ilə, duruşu ilə, xanımlığı ilə, kimliyi ilə, əməli ilə tanınmaq olar. Amma sevilmək çox çətin işdir. Zülfiyə xanım bütün xalqımızın, o taylı bu taylı Azərbaycanın və Türk dünyasının sevdiyi, həmişə çox həsədlə televiziyada olsun, harda olsun, onun ifalarını dinləmək istəyən sevimli bir sənətkardır. O cümlədən belə bir günü fikirləşmək, bu gözəl gündə bizi bura cəm eləmək də asan məsələ deyil. Birinci, mən hamınızı qarşıdan gələn yeni bayram münasibəti ilə, Azərbaycanlıların həmrəyli günü münasibəti ilə təbrik edirəm. Hamınıza can sağlığı, xoşbaxlıq, saadət, ruzi bərəkət və hər kəsin öz sahəsində böyük uğurlar arzu edirəm. Çox gözəl çıxışlar oldu. Aparıcı xanım və xanım olduqca gözəl aparır. Bütün ifasılar başda Zülfiyə xanım olmaqla. Mübariz qardaşımız, cavan oğlan Şəhriyar, o cürəmdədən Aslan Bəyli, gözəl xanım. Onun səsinə mən heyran oldum, maşallah. Hamınıza gözəl günlər arzulayıram, diləyirəm, həmişə xeyir işlər olsun gələk. Və çox şadam ki, bugün bizim camiyə məxsus bir
iqamətgah açıldı, gözəl bir məkan açıldı. Zülfiyyə xanım, onsuz da həmişə qonaqlarımız olur. Bizi çox sevindirdiniz. Yəqin ki, biz bura tez-tez gələcəyik. Ancaq şairdən də bir şeir eşidilməsə, mənə də gəlir ki, çətin olar. Ona görə mən əvvəlcə bir şeir deyəcəm, sonra Şuşanın gözləri yollarda qalıb deyəcəm, qardaşım Mübariz istəyəcəm ki, məni müşahidə eləsin. Sorursan söyləyim zarafat sanma, bəsirətim varsa gəl haqqı damma. İstər inan mənə, istər inanma, şairə şeiri bir yazdıran var. Bilən yox düsturun nə də bəhrini, nə sirrin bilən var nə də sehrini. Sarayın görən yox nə də şəhrini, şairə şeiri bir yazdıran var. Nizami bilsəydi var nicat yeri, oğlu Məhəmmədə verərdi sirri. O da Nizami tək yazardı şeiri, şairə şeiri bir yazdıran var. İlham yuxularım mən yozmuram ki, haqdan gələn sözü mən pozmuram ki, ayə özümdə olmuram, mən yazmıram ki, şairə şeiri bir yazdıran var. Quran gələrdi mi Tanrı deməsə, nazil elərdi, olardı mı o indirməsə, şöhlət nə yazardı o göndərməsə, şairə şeiri bir yazdıran var. Zülfiyyə xanım həm aşıqdır, həm şairədir, həm bəstəkar. Və Mübariz qardaşım buradadır mı? Bir təşəkkür edirik sizə də o gözəl hamınız, şeir üçün. Çox sağ olun. Xanım, çox sağ olun. Hamınızın televiziyadan gördüyünüz xalq artistimiz Nəzakət Teymurov oxuyan Şuşanın şikəstəsi əsəri, bəstəkar Tahir Əkbər, onun sözləri mənimdir. Qarabağdan burada bir neçə şeir deyildi deyin. Mən qərara gəldim ki, ən əziz günümüzdə də gərək Qarabağı unutmayaq. Ona görə də bu şeiri sizə, bu məclisə ərmağan edirəm. Bu gecə yuxuma girmişdi Şuşa. Bu gecə yuxuma girmişdi Şuşa. Qara bir örpəyi çalmışdı başa. Gördüm minarələr ağlayır qoşa, həsrətdən, niskildən solub saralıb. Şuşanın gözləri yollarda qalıb. Sızlayırdı xanəminin ruhu, ucalıb göylərə bülbülün ahı. Nalə çəkdi Cabbar muğamın şahı, imarətlər külə dönüb qaralıb. Şuşanın gözləri yollarda qalıb. Getdim səcdəsinə Molla Pənahın, sildim Natavanın qanlı gözyaşın. Nəvvab məzarından qaldırıb başını, hayqırdı bəsillər harada qalıb. Şuşanın gözləri yollarda qalıb. Dolandım qalanın dörd bir başına, üzümü gözümü sürtdüm daşına, qalxdım Şişqayanın güzey qaşına, istirab içində daşlar qocalıb. Şuşanın gözləri yollarda qalıb. Yad əllərdə nələr gəlib başına, ağ gəlibdi gözlərinə qaşına, xarı bülbül dönüb məzar daşına, fəryadı dünyanı başına alıb. Şuşanın gözləri yollarda qalıb. Cıdır düzü heç üzümə baxmadı, meydan bulaq lal dayandı axmadı, bulut doldu amma gözün sıxmadı, topxananın qol qanadı qırılıb. Şuşanın gözləri yollarda qalıb. Viran qalıb dağlar ellərə həsrət, şikəstə oxuyan dillərə həsrət, çəməndə çiçəklər əllərə həsrət, döngələri dolayları dərd alıb. Şuşanın gözləri yollarda qalıb. Fələk nə başayaq işlərim varmış, yolun da gözləri yolda qalarmış, ayrılıq ölümdən betər olarmış, qəhrindən gözləri dolub, boşalıb. Yolların gözləri yollarda qalıb, Şuşanın gözləri yollarda qalıb. Daşıb tükəribdir şöhlətin səbri, qalxsın millətimin igidi əri, ey əskər, yağıya göstər hünəri, vətənin ümidi tək sənə qalıb. Şuşanın gözləri yollarda qalıb, yolların gözləri yollarda qalıb. Bir məhəbbət şeiri də deyir, tutarıram. Deyirsən dəli tək sevirsən məni, hər gecə yuxuda görürsən məni, ay qızant verirəm Allaha səni, məni sevdiyini heç kimə demə. Sıral verib üzə qara telinə, qaş göz atıb salma məni felinə, bədniyyətin fürsət vermə əlinə, məni sevdiyini heç kimə demə. Əskim tüstürüdür, halım yamandır, dört yanım qeybətkar paxıl adamdır, gəzir dildə dişdə adım beddamdır, məni sevdiyini
heç kimə demə. Sən tazə qönçəsən, mən dərilmiş gül. Sən yaşıl zəmisən, mən sarı sümbül. Sən nəğmə deyirsən, mən susam bülbül. Məni sevdiyini heç kimə demə. Şöhlətəm, arifəm, mən hal əhliyəm. Eşqinlə məcununam, mən də dəliyəm. Ah, sən subay sağlıqsan, mən sevliyəm. Məni sevdiyini heç kimə demə. Təşəkkürlər, təşəkkürlər, çox sağ olun. Bizim Təbriz aşıqlarının sədri olan gözəl folklorşunasımız Böyük bəy bugün məclisimizdə iştirak edir. Xahiş edirəm sizin alqışlarınızla Böyük bəy Ələkbəroğlu buyursun musiqili meydanımıza. Onun da xeyir duasını alaq. Yeni il təbriklərini eşidək. Əzizlərim, hər birinizin axşamınız xeyir olsun. Nə qədər ağrız, acız var, köhnə ildə qalsın. İki gündən sonra 2018-ci il qədəm qoyur bütün dünyaya və biz də o dünyanın bir balaca milləti də olsaq yaşamalıyıq. Hər birinizə uğurlar arz edirəm 2018-ci ildə. Və mən bütün burada əyləşən xanımların, Sultan xanım başda olmaq şərti ilə 2018-ci ilin təbrik edirəm. Ad və ad çəkənmərəm. Təşəkkürlər, təşəkkür edirik. Və burada cənablar əyləşib, ağalar, bəylər, böyük qardaşımız, türk dünyasında tanınmış, bəyək Zülfiyə xanım gözəl dedi, Zülfiyə xanımın da ailəvi dostu olan şair Şöhrət Əfşar oturub burada. Şair Şöhrət Əfşar başda olmaqla bütün cənabların, bəylərin 2018-ci ilin təbrik edirəm. Və mənim bugün iki dostum, biri Naxçıvandan, biri Sahilyan, bu axşam da bizlə bu məclisdə iştirak edir. Ürəkləri həməşə sənətlə dövünən Naxçıvanın Ordubad rayonundan olan və Səliyandan olan Tahir müəllimi və Şəmsəddin müəllimi bir daha salamlayıram və deyirəm Allah canınızı sağ eləsin ki, bu axşam da bizlə oldunuz. Və 40 milyon Azərbaycan adından, bütün aşıq sənətin sevərlər adından, bütün Təbriz şairlərinin adından bu axşamı bütün türk dünyasına təbrik deyirəm. Allahdan arz edirəm Zülfiyə xanım, bu gözəl məkan düşərli olsun və onu bilcənən ki, bizim həmişə ürək məkanımızdır və Təbrizdən gələn hər bir ailənin, hər bir ocağın ürək məkanıdır. Zülfiyə xanımın hər bir dostunun, hər bir istəyəninin ürək məkanıdır bura. Və Qəbulət restoranı, bunu deyim ki, mən bilirəm ki, bu sosial şəbəkələrdə yayınacaq şair Şöhrət Əfşar. Ona görə bu sözləri deyirəm. Və hər bir məkandan, hər bir türk dünyasından, hər bir Zülfiyə xanımı istəyən, dünyanın hər bir yerindən türkəm deyən Azərbaycana gələn Qəbulət restoranında Zülfiyə xanım qəbul eləyəcək. Və Zülfiyə xanımın şərəfinə gözəl sağlıqlar gəlsin. Bir alqışlar gəlsin. Təşəkkür edirik Böyük bəy bu gözəl sözlər. Şərəfli şöhrətli Azərbaycanın qoynunda bəslənən vətən oğluyam. Soruşub tutaram elin əhvalın, sanma ki qəflətdə yatan oğluyam. Təhcə mən deyirəm, çoxdur mən kimi. Yurdunu istəyən canda can kimi, buskuda dayanıb bir əslan kimi, yağı düşmən güdən vətən oğluyam. Arzım budur vətənim olsun abad, qurulsun hər küncüdə şadlıq, fəsad. Elim şad olanda qəlbim olar şad.
qəmli görsəm yasabatan oğluyam. Əziz deyir aşiqiyəm bir günün, qədrini bil hər həftənin, hər günün. Əlin ələ verib iki sevcinin, ürəkdən toylarım, tutan oğluyam. Ürəkdən toylarım, tutan oğluyam. Təşəkkürlər. Təbrizdən işte qadan alım, sən işte. Təbrizdən burada olasan, bu gözəl axşamda aşıq sənətinin patişahı olan Abbas Divarqanlıdan deməyəsən. Yavaş, yavaş. Könül məzmun kimin yayıl dağlara. Əyil bu lalənin bu dağından öp. Pərvanə təhdid olan yarın başına, arala tellərin qabağından öp. Almaq olmaz nanəcibin qızını, çəhmək olmaz bedəsilin nazını, o üzünü, bu üzünü, gözünü, dilindən, dişindən, dodağından öp. Quranda yazılan sina yaxşıdır, müxənnəsin boynu sina yaxşıdır, mən dedim öpbəyə sina yaxşıdır. Könül hayal varır, bu hağından öp. Bahçalar titrəşir, bardan ötəri. Almadan ötəri, nardan ötəri. Ağlayırdın Abbas, yardan ötəri. Dur şahlar şahının ayağından öp. Dur şahlar şahının ayağından öp. Bir daha gözəl axşamız mübarək olsun. Və bu məqamda istərdim indi gözəl gəlsin, ancaq sazı ilə gəlsin gözəl. Siz hazırlaşana qədər mən bir şeir söyləmək istərdim. Gəl gizlətmə gözlərini gözümdən. Dilim deməyəni gözləyir axı. Hər sirli baxışda bir məna yatır. Gözlərin nə deyir? Düz deyir axı. Yaman göz, yaman göz çıxmasın kaş yolumuza, qoymasın bir qara daş yolumuza, qarlar ələnməsin qış yolumuza, könlüm bahar deyir, yaz deyir axı. Sevirəm söyləyən baxışlar mənə, bir dünya saadət bağışlar mənə, xanım ürkək ürkək baxaraq sənə, biraz işvə deyir, naz deyir axı, gözlərim nə deyir, düz deyir axı. Buyursun, gözəl Kəlbəcərli və müşahidə eləyir Şəhriyar, aşıq Şəhriyar. Düşman tahtı.
sazındır. Orxan Kamilov buyursun. Axşamınız xeyir olsun. Hər birini salamlayırıq. Həməşə belə gözəl məclislərdə görüşək, həməşə şadlıqlarda görüşək. Hər birinizin qarşıdan gələn yerinizi təbrik edirik sənət yoldaşlarımızı, dəyərli dostlarımızı. Aşıq sənətini ürəkdən sevən. Saz çalmaq istəyən tovza gəlsin. Yadigar qalıbdı Aşıq Hüseyindən. Söz almaq istəyən tovza gəlsin. Aşıq Yusif Mikayla bir fikir, Azaqlının yurdu şendi çox şükür, Qəmginin ustadı bayramlı zükür, Tez bilmək istəyən tovza gəlsin. Mənim dəyərli qardaşlarım da gəlib qonaqlarımızdır, qara çöflülərdir. Oradan da işarə eləyir bir qara çöpə dair bir şeirdir. Qurban olum, əziz qardaş. Qara çöpə apar məni. Quruyar gözlərində yaş, qara çöp apar məni. Bir niskinli sənətkaram, gəlib getmir qonaq qaram, dərdi qəmi unudaram, qara çöp apar məni. Bağım var, gəzə bilmirəm, Gülündən üzə bilmirəm, bu dərdə dözə bilmirəm, qara çöp apar məni. Başda aşıq ilham olmaqla, dəyərli ustadım, bütün sənət yoldaşlarımızın hamısını salamlayıram. Orxan, sən Allah sizi görürsün. Ayda xanıma şərəfinə bir alqış gəlsin. Hatıralar, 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 hatıralar.
Neyleyim həsrətə yürək
günah dözmədi. Neyləyim həsrətə yürək dözmədi. Nalər yeşidib hayına gəldim. Sevdadan üzündə səndən olduğu bir parça məhəbbət payına gəldim. Aranana qədər kəhsədə hicran, sənsiz öhtüşməyir ömrümdən bir an. Könlümdə qövrədən sevdan duyan, könlümdə qövrədən sevdan duyan, baxışlarım haqqı sayına gəldim. İstəyirəm bacım xanımın bir küplet, bir küplet şiirindən deyəm. Ayaqımın bir küplet şiir, qapıya qatışaq. Nə olur, incitmə, sevən qəlbimi. Verərəm qəlbimin tək səs sirrini. Sevə-sevə yarim, gəl çağır məni. Səni, səni dəli kimi sevirəm. Ayda, ulduzda da səni görürəm. Könlümün sirrini sənə verirəm. Sevincli hisslərimi səndən bölürəm. Səni dəli kimi sevirəm. Səni dəli kimi sevirəm. Qəlbimdə iş olar, yanar közlərim. Ona məlhəm olar şirin sözlərin. Kəman qaş altından baxan gözlərin. Kəman qaş altından baxan gözlərin. O xüsrən dedi, yayına gəldim. Ay aman, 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 aman. Ay aman, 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 aman. Sevməsə öz yurdunu bu dünyada nə çar gedər. Kim sevməsə öz yurdunu dünyadan naçar gedər. Nə bir evdə nişan qoyar, nə qəlbə nur saçar gedər. Nə qəlbə nur saçar gedər. Nə bir evdə nişan qoyar, nə qəlbə nur saçar gedər. Nə qəlbə nur saçar gedər. Gəldim çaylar, göllər üstə, gül bağladım dəstə dəstə. Hayır nə bir son nəfəsdə torpağı bucaq gedər. Gəzdim çaylar, göllər üstə, gül bağladım dəstə dəstə. Ay Rəbi son nəfəstə bu torpağı bucaq gedər. Thank you.
sevmezsen öz yurdunu bu dünyada ne terk eder? Kim sevmezsen öz yurdunu bu dünyada ne terk eder? Ne bir elde nişan koyar, ne gelmen uzatar gider, ne gelmen uzatar gider. Ne bir elde nişan koyar, ne gelmen uzatar gider, ne gelmen gezdim çaylar günler üstte, gül bağladım deste deste. Şair nebi son nefeste bu torpağı tutar gider. Gezdim çaylar günler üstte, gül bağladım deste deste. Hayır nebi son nefeste bu torpağı tutar gider. Gözlerim her zaman derdini çekir ey. Geldim talihine bir güneşten ki, gözlerim her zaman derdini çekir ey. Sona yetti. Teşekkür ederiz geldiğiniz için, bizlerle bir yerde bayramınızı geçirdiğiniz için. Çok sağ olun, gelin ayaklarınız var olsun. Deyirler ki ili necə başlayarsansa elə də sona verersen. Biz deməklə, gülməklə, sazlı, sözlü, gözəl bir gecə ilə başladıq. İnşallah ki 2018-ci ilimiz elə başdan ayağa sazlı, sözlü, meyli məzəl olar inşallah. Bayramınız mübarək olsun, əzizlərim. Hər birinizin bayramı mübarək olsun.